Salam dostlar, mən Məmməd Ulugünayın V Akademiya İngilis Dili müəllimi. Bugün sizinle 7-ci sinif dərsinin Story Time, hekaye vaxtı hissəsi ilə video dərsimizi devam etdirəcəm. Çox maraqlı bir hekayədir, mənə də maraqlıdır sonu. Çünki əvvəlini, birinci hissəsini daha əvvəl keçmişdik. Bugün isə sonuna qədər davamını keçəcəyik. İlk öncə dinləyək, daha sonra isə tərcümə edib tapşırıqları işləyək. Başlayaq dinləmək hissəyə. Ve story time'da bizim hikayemizin adı Thank you Mr. Folker by Patricia Polakov Part 2 ve Teşekkürler Cenab Folker Patricia Polakov tarafından yazılmış hikayenin ikinci hissesidir. 11 Thank you Mr. Folker by Patricia Polakov Part 2. Trisha was really happy only during Mr. Folker's classes. After classes, Eric made fun of her and often called her stupid or ugly, and Trisha began to believe him. During break times, Trisha often hid under the stairs. In that dark place, she felt safer. Once Eric followed her to her secret place. "Are you a mole?" he laughed. "Stupid! You are stupid!" he shouted. Trisha was frightened. Suddenly, she heard footsteps. It was Mr. Folker. He took Eric to the office. 10 minutes later, he came back and said, "Don't worry about that boy anymore." One day, Mr. Folker asked her to stay after school. "Let's play a game. I'll shout out letters and you'll write them on the board." "A," he shouted. She wrote A. "8," he shouted. She wrote 8. He shouted out many, many letters and numbers. Then he walked up behind her and together they looked at the board. It was a mess. She wanted to run away. "You poor baby," he said. "Do you think you're stupid? But little one, don't you understand you don't see letters or numbers the way other people do?" He smiled at her. Then he stood up and cleaned the board. "We are going to change all that, girl. You are going to read, I promise you that." Every day after school, she met with Mr. Folker and Miss Plessy, a reading teacher. They did a lot of things she didn't even understand. At first she made circles in sand, then she wrote big circles on the blackboard. They wrote letters on the board and Trisha shouted them out loud. Other days, she worked with wooden blocks and built words. Letters, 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 words, words, words. Now she could read words, but not sentences. 3 months later, Mr. Walker put a book in front of her. He asked Trisha to read a paragraph. Slowly she read a sentence, then another, and another, and finally she read a paragraph. Mr. Folker and Miss Plessy had tears in their eyes. She started loving school. "I know, because that little girl was me, Patricia Polakov." I saw Mr. Folker again some 30 years later at a party. I walked up to him and introduced myself. He hugged me and asked about my job. I answered, "I make books for children." "Thank you, Mr. Folker. Thank you." Mətni dinləyib bitirdi, indi isə keçid alaq tərcüməmizə. Trisha was only really happy during Mr. Folker's classes. Trisha yalnız Mr. Folker, yəni cənab Folker'ın dərslərində xoşbəxt olurdu, çox xoşbəxt olurdu. After the classes, Eric made fun of her and often called her stupid or ugly. Dərsdən sonra, yəni dərslərdən sonra Eric onu ələ salır və onu adətən tez-tez, daha doğrusu, axmaq, səfeh və yaxud da çirkin adlandırırdı. And Trisha began to believe him və Trisha ona inanmağa başladı. During break times, Trisha often hid under the stairs. Tənəffüs zamanlarında Trisha tez-tez pilləkənlərin altında gizlənirdi. In that dark place, she felt safer. Bu qaranlıq yerdə o, güvəndə hiss edirdi. Once Eric followed her to her secret place. Bir dəfə Eric onun
gizli yerinə doğru izlədi. A real mole, he laughed. Sən köstəbəksən, o güldü. Stupid, səfi. You are stupid, sən axmaqsan, he shouted, o qışqırdı. Trisha was frightened. Trisha qorxdu. Suddenly, she heard footsteps. Birdən o, ayaq səsləri, addım səsləri eşitdi. It was Mr. Folker. Bu, cənab Folker idi. He took Eric to the office. O, Eric'i ofisə apardı. 10 minutes later, he came back and said. 10 dəqiqə sonra o qayıtdı və dedi. Don't worry about that boy anymore. Bu oğlana görə bir də heç vaxt narahat olma. One day, Mr. Folker asked her to stay after school. Bir gün cənab Folker ona məktəbdən sonra qalmağı tapşırdı, yəni xahiş etdi. Let's play a game. Gəl oyun oynayaq. I'll shout out letters and you'll write them on the board. Mən hərfləri ucadan deyəcəm və sən onları lövhəyə yazacaqsan. Ey, he shouted. O qışqırdı, yəni ucadan ey dedi. She wrote ey. O ey yazdı. Eight, he shouted. 8, o dedi. Yəni ucadan qışqırdı. She wrote eight. O 8 yazdı. He shouted out many, many letters and numbers. O ucadan çoxlu-çoxlu hərfləri və rəqəmləri dedi. Then he walked up behind her and together they looked at the board. Sonra isə o, onun arxasına doğru addımladı və onlar birlikdə lövhəyə baxdılar. It was a mess. Qarışıqlıq idi. She wanted to run away. O, qaçmaq istədi. You poor baby. Yazıq qızcığaz, he said. O dedi. Do you think you are stupid? Sən düşünürsən ki, sən axmaqsan. But little one, balacam, don't you understand? You don't see the letters or numbers the way other people do. Sən başa düşmürsən ki, sən hərfləri və rəqəmləri başqalarının gördüyü kimi görmürsən. He smiled at her. O, ona gülümsədi. Then he stood up and cleaned the board. Sonra isə ayağa qalxdı, yəni müəllim ayağa qalxdı və lövhəni təmizlədi. We are going to change all that, girl. Qızım, biz bunların hamısını dəyişəcəyik. You are going to read, sən oxuya biləcəksən, yəni sən oxuyacaqsan. I promise you that, mən sənə bunun sözünü verirəm. Every day after school, she met with Mr. Folker and Miss Plessy, a reading teacher. Hər dərsdən sonra ki, hər gün o, cənab Folker və xanım Plessy ilə, yəni oxu müəllimi ilə görüşürdü. They did a lot of things she didn't even understand. Onlar onun hətta başa düşə bilməyəcəyi çoxlu şeylər etdi. At first, she made circles in sand and then she wrote big circles on the blackboard. İlk əvvəl o, qumda dairələr çəkdi, daha sonra isə lövhədə, yəni qara lövhədə böyük dairələr yazdı. They wrote letters on the board and Trisha shouted them out loud. Onlar hərfləri lövhəyə yazdılar və Trisha onları ucadan səsləndirdi. Other days she worked with wooden blocks and built words. Daha sonra isə o taxta bloklarla, yəni sözlər içərisində hərflər yazılmış bloklarla sözlər qurdu. Letters, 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 words, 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 hərflər, hərflər, daha sonra sözlər, sözlər. Now she could read words, but not sentences. İndi o sözləri oxumağı bacarırdı, amma cümlələri yox. 3 months later, Mr. Folker put a book in front of her. 3 ay sonra cənab Folker onun qarşısına bir kitab qoydu. He asked Trisha to read a paragraph. O, Trisha'dan paragrafı oxumağı xahiş etdi. Slowly, she read a sentence. Astaca o cümləni oxudu. Then another and another. Sonra başqa birini, daha birini. And finally, she read a paragraph. Və nəhayət o paragrafı oxudu. Mr. Folker and Mr. Plessy had tears in their eyes. Cənab Folker və xanım Plessy gözlərində yaş var idi. Folker'ın və Plessy'nin gözlərində yaş var idi. She started loving school. O məktəbi sevməyə başladı. I know because that girl was me, Patricia Polakova.
Mən bilirəm. Çünki o balaca qız mən idim. Patricia Polakov. Əslində biz buradan da tuta bilərdik ki, Trisha və Patricia bu sözlərdən o qızın adının qısaltması, müəllifin adının qısaltması kim ola bilərdi. Amma yəni hekayənin sonunda verilməyi də çox maraqlı oldu. I saw Mr. Falcon again some 30 years later at a party. Mən bir neçə, yəni təxminən 30 il sonra yenidən Mr. Cənab Falcon'ı bir şənlikdə gördüm. I walked up to him and introduced myself. Mən ona yaxınlaşdım və özümü təqdim etdim. He hugged me and asked about my job. O məni qucaqladı və işim haqqında soruşdu. I answered. Mən cavab verdim. I make books for children. Mən uşaqlar üçün kitablar hazırlayıram. Thank you, Mr. Falcon. Thank you. Təşəkkürlər, cənab Falcon. Təşəkkürlər. Məncə çox maraqlı, olduqca maraqlı bir hekayə idi və müəllifin özünün belə deyək, sırf prototipinin olmağı da çox belə xüsusi idi ki, personaj sırf müəllifin özünə aid bir elə xarakter idi. İndi isə task 1, tapşırıq 1. Look at the pictures and put them in the right order. Şəkillərə baxın və onları düzgün sırasına qoyun. E şəkli var, B şəkli, C və D şəkli var. İ və F şəklimiz var. İndi isə mətnə uyğun şəkildə bunları xatırlayaq və yerinə qoyaq. Deməli, birincidə elə İ şəklidir birincidə olan. Çünki ilk öncə Erik onunla əylənir, yəni onu ələ salır. Burada birə İ qoysaq. İkinci şəklimiz Erik əyləndiyi yerdə demişdi ki, müəllim yaxınlaşırdı və müəllim yaxınlaşıb onu, yox, daha doğrusu pilləkənin altında qızın gizlənməyi var idi. İkidə D-ni qoya bilərik. Yəni D şəkil ikinci şəklimiz ola bilər. Daha sonra müəllim, yəni Mr. Falcon, yəni cənab Falcon yaxınlaşır və Eriki təmbih edir ki, qızına, yəni qız ələ salmasın. Üçüncü şəklimiz F ola bilər. Dördüncü şəkildə onlar başlayırlar hərfləri yazmağa. Bu B şəklimiz dördüncü olacaq. Beşincidə artıq oxumağı öyrənirlər. Yəni, paraqrafı oxuyur. Bu beşinci şəklimiz. Və sonda isə qız müəllimini şənlikdə görür və ona yaxınlaşıb özünü təqdim edir. Bu isə altıncı şəklimiz idi. Hekayəni təbii ki, xatırlayırıq. Deməli, 1-də İ, 2-də D, 3-də F, 4-də B, 5-də A və 6-cı şəkilimizdə isə C olaraq qeyd etdik. Ardıcılığımız yəni bu şəkildə oldu. Siz də uyğun olaraq yəqin ki, yerinə yazdınız. Dediyim kimi, 1-I, 2-D, 3-F, 4-B, 5-A və 6-C olmaqla. Answer the question. Suallara cavab verin. Why did Trisha hide under the stairs? Niyə görə Trisha pilləkənlərin altında gizlənirdi? Çünki o Erikdən qorxurdu və istəmirdi ki, onunla, yəni, əylənsin, onu ələ salsın. Cümləmizin mətninin içərisində, yəni, cümləmizdə var. Oradan da seçib yaza bilərik. Birincini qeyd etdik. She hid under the stairs because she didn't want Eric to find and make fun of her. Pilləkənlərin altında gizlənirdi, çünki istəmirdi ki, Eric onu tapsın və onunla əylənsin. What do you think happened? What do you think happened to Eric in Mr. Falcon's office? Mr. Cənab Falcon ofisində necə düşünürsünüz? Eric nə baş verdi? Təbii ki, böyük bir şey olacağını düşünmürəm. Çünki müəllim çox keyfiyyətli bir müəllim idi. Onunla sadəcə söhbət etmiş və vəziyyətin yanlış olduğunu, elədiyi hərəkətin yanlış olduğunu izah etmiş ola bilər. Bunu qeyd edə bilərik ki, onunla söhbət etdi. Qeyd edə bilərik, Mr. Falcon told him to stop making fun of her. Mr. Falcon, yəni cənab Falcon ona
qızla evlənməsini, yəni qızı ələ salmasını dayandırmağı tapşırdım. Üçüncü cümləyə baxaq. What did Trisha think about herself when she couldn't read? Oxuya bilməyəndə Trisha özü haqqında nə düşünürdü? Deməli, o özü haqqında, yəni deyilən fikirlərə yavaş-yavaş inanmağa başlamışdı. Yaza bilərik, she started to believe that she was stupid. Why did Trisha's teachers cry? Niyə görə müəllimlər ağlayırdı? Çünki o nəhayətində yazmağı bacarmışdı. Deyə bilərik ki, they were happy və yaxud da they, her teachers cried because she finally could read. They cried because finally she could read. Nəhayət ki, o oxumağı bacarmışdı deyə müəllimləri sevincdən ağlayırdı. Yəni, they were happy and they cried happily because finally she could read. Və beşinci, whose life is this story about? Kimin haqqındaydı? Bu da təbii ki, kitabın müəllifinin, yaza bilərik ki, Patricia Polacco və yaxud da ki, the author of the book, of the story. Qeyd edə bilərik burada da. This story was about the author of the story. Hekayənin müəllifinin haqqındaydı. The story. Yəni, this story is about Patricia Polacco və yaxud da ki, the author of the book. Qeyd edə bilərik. PDF-in üzərində yazmaq bu hissədə biraz çox çətindir. The author of the story. Və yaxud da ki, təkcə Patricia Polacco da yaza bilərsiniz. This story is about Patricia Polacco. Talk to your partner. What lesson did you learn from the story? Yoldaşınla söhbət et. Siz hekayədən hansı dərsi çıxartdınız? Nə öyrənmiş oldunuz yəni hekayədən? Sırada time to watch hissəmiz var. Bu da çox maraqlıdır. İzləmə zamanıdır. Təbii ki, skan etməliyik ilk öncə. Baxaq görək, skan olunurmu? QR kod yerləşdirilmədiyi üçün skan edə bilmədik. Expressing anxiety. Narahatçılığı, yəni narahatlığı ifadə edərkən. Look at the picture and discuss this question. Şəkilə baxın və sualı müzakirə edin. How is Caitlin feeling and why? Caitlin necə hiss edir və niyə? Watch the video and answer the questions. Videoya baxın və yəni videonu izləyin və suallara cavab verin. Why was Caitlin worried? Niyə görə Caitlin narahat idi? Why was Daniel late? Daniel niyə görə gecikmişdi? Gecikdi. What was wrong with Caitlin's computer? Caitlin'in kompüterine nə baş vermişdi? Yəni, nə baş vermiş olmağı, yəni, xoş bir şey olmamışdı təbii ki. Watch the video and answer the questions. Yenidən videoya baxıb, suallara cavab vermək tələb olunur. Videoya baxa bilmirik, amma videonun yazılı mətni ilə baxıb, yəni onu oxuyub, suallara cavab verə bilərik düşündüyüm qədər ilə. Burada videonun yazı mətnini görürük. Şəms, Caitlin və Daniel var burada. Birinci başlayaq Şəmslə. What is the matter with you, Caitlin? You look upset. Caitlin, sənə nə olub, yəni nə baş verib? Sən məyus görünürsən. I need to make a presentation about great inventors for tomorrow, but my computer isn't working. Mən sabah üçün böyük İxtiracılar haqqında təqdimat hazırlama ehtiyacı duyuram, amma kompüterim işləmir. Şəms, don't worry, Caitlin. Caitlin, narahat olma. Just ask Daniel to look at it. Sadəcə Daniel'dən ona baxmasına istə, yəni Daniel'dan xayiş et ki, ona baxsın. Daniel isn't at home. Daniel evdə deyil, Caitlin deyir. I called him a minute ago, but he didn't answer. Mən bir dəqiqə əvvəl ona zəng etdim, amma o cavab vermədi. Şəms, don't panic. I'm sure he will be at home soon. Təlaş etmə. Mən əminəm ki, o tezliklə evdə olacaq. Caitlin, I'm worried about him. It is too late. Mən ona görə də narahatam. Çox gecdi. Şəms, calm down, Caitlin. You will make yourself ill.
Sakitleş Caitlin, sen özünü xəstə edəcəksən. I am sure everything is all right. Mən əminəm ki, hər şey qaydasındadır. Caitlin, wait. Someone is knocking at the door. Gözlə, kimsə qapını döyür. Oh, it is Daniel. Talk to you later. Where were you, Daniel? Oh, bu Daniel'dir. Sənlə sonra danışarıq. Daniel, haradaydın? I called you, but you didn't answer. Mən sənə zəng etdim, amma sən cavab vermədin, Daniel. The bus broke down and my phone ran out of power. So I couldn't call. Avtobus xarab olmuşdu və mənim telefonumun da enerjisi tükənmişdi. So I couldn't call. Mən zəng edə bilmədim. Caitlin, thank God you are okay. Allah'a şükür ki, sən yaxşısan. Please come and have a look at my computer. Zəhmət olmasa gəl və mənim kompüterimi nəzər sal. Yəni, bir bax. What is wrong with it? Ona nə olub? I tried to turn it on, but it didn't work. Mən onu yandırmağa çalışıram, amma o işləmir. I don't know why. Bilmirəm niyə. Oh, dear, you just need to charge your computer. Oh, əzizim, sən sadəcə kompüterini şarja, yəni enerji yükləməyə ehtiyacın var. Yəni, kompüterin özünün də elektrik enerjisi bitib, yəni şarj olmalıdır, türklər demiş. I hope one day they will invent a computer that needs no charging. Mən ümid edirəm ki, bir gün enerji yığmağa ehtiyac olmayan kompüterlər ixtira olunacaq. İnşallah ki, edilər. İndi isə burada baxaq. Why was Caitlin worried? Nəyə görə narahat idi? Təbii ki, how is Caitlin feeling and why? Buradakı necə hiss etdiyini desək, yəni birinci suala cavab vermiş olsaq. Necə hiss edirdi? Upset, yəni məyus hiss edirdi. Qeyd edə bilərik burada. Səbəbi isə bayaq da qeyd olundu. Because she needed to make a presentation about creating words for tomorrow, but her computer wasn't working. Kompüteri işləmirdi. Watch the video and answer the questions. Why was Caitlin worried? Niyə görə narahat idi? Ona görə ki, she needed to prepare a presentation, but her computer didn't work. O, prezentasiya hazırlamalıydı, amma kompüteri işləmirdi. Bu PDF-in üzərində yazmaq biraz çox çətindir, ona görə mən şifaya qeyd edirəm. Bayaq da gördünüz. She needed to prepare a presentation, but her computer didn't work. İkincidə, why was Daniel late? The bus broke down. Çünki avtobus, buradan da qeyd edə bilərik. The bus broke down. Buradan görürsüz. Because the bus broke down. Bu hissəyə qədər qeyd edə bilərsiniz. What was wrong with Caitlin's computer? Caitlin kompüterin nə olmuşdu? O sadəcə enerjidən düşmüşdü, yəni enerjisi bitmişdi. Bunu da qeyd edə bilərik buradan ki, yaza bilərik bu şəkildə. She needed to charge her computer və yaxud da ki, her computer was out of charge. Bu şəkildə yaza bilərsiniz. Her computer was out of charge. Charge sözünün yazılışını təbii ki, bilirsiniz. Bu şəkildə yazılan sözdür. Charge sözü burada qeyd etdiyim. Elə. Burada charge sözünü görürsüz. Yəni, bax, bu hissədə altına xəçəksə daha yaxşı olar sözlərin. Çünki PDF üzərində bu sinifin üzərində yazmaq biraz çətindir. Üçüncüyə baxaq. Watch the video and answer the questions. What's wrong with you, Caitlin? Worried, all right, calm. Panic, sank, wrong. Burada təbii ki, sualları görürük və suallarda buraxılmış sözləri tamamlayırıq. Deməli, birinci, what's wrong sözü gördük və götürdük. Don't
Caitlin, I'll help you, said Daniel. Burada tabii ki ne verebiliriz? Panic verebiliriz. Panic yani bir qeyd edə bilərik. Təlaş etmə, mən sənə kömək edəcəm. İkinci, Daniel was late and Caitlin felt necə hiss etmişdi? Təbii ki, narahat hiss eləmişdi. Worried verə bilərik təbii olaraq. Burada 2-yə qeyd etdik. Üçün, Daniel was late and Caitlin felt worried dedik. Sakitləş Caitlin desək, deyəcək ki, calm down, təbii ki, calm sözünü, calm down sözünü C hərfini böyük hərflə yazmalıyıq. Çünki cümlənin başıdır. Calm down, Caitlin, Tim said. Calm down isə üçüncü hissədədir. Dördüncü cümləmizdə, Tim looked at Caitlin and said, I know everything is, hər şey qaydasındadır desə, all right deyərik təbii ki. Caitlin baxdı Tim və dedi ki, I know, mən bilirəm ki, hər şey qaydasındadır. Burada isə Allaha şükür sözünü vermək üçün thank God istifadə edərik 5-ci-də. Thank God, Daniel isn't in danger. Allaha şükür, Daniel təhlükədə deyil. Watch the video and answer the questions. What are the expressions in the video mean the same as what's wrong? What's wrong-la demişdik, birinci cümlədə də var idi. Diyalog hissəmizdə bu hissə What is the matter with you? Eyni şəkildə sinonimdir. What's the matter with you? Və yaxud da ki, what's wrong with you? Eyni ifadədir, eyni mənaya gəlir. What expressions in the video mean the same as don't worry? Don't worry sözü isə təlaş etmə sözü ilə deyəcəyimiz don't panic burada istifadə edilə bilər. Təbii ki, buradan sonda göstərəcəm. Lövhədə, yəni ekranda siz buradan yaza bilərsiniz. What word in the video means the same as worried? Worried ilə isə eyni mənaya gələn, yəni narahat, məyus kimi olmuş. Bu da upset sözü idi. Mətnimizin içərisində bu söz də var idi. Sən məyus görünürsən, sən narahat görünürsən deməkdir. Üç dənə sözüydü dediyimiz kimi. What is wrong with you? What's the matter with you? İkinci, don't worry sözü, don't panic. Üçüncü isə worried sözü, upset sözü ilə sinonim idi. Act out the situation. Siz eynən bu vəziyyəti icra edin deyir. Baxaq, nə tələb olunur? Student A və student B var. Birincidə, you are at the bus station. Siz avtobus dayanacağındasınız. You are waiting for your friend Tim. Dostunuz Tim'i gözləyirsiniz. You are worried about him because he is too late. Ona görə narahatsız çünki o çox gecikir. Call one of his parents and talk to him or her. Valideynlərindən birinə zəng edin və onunla, yəni ya qadın, ya kişi, anası və ya atası ilə danışın. Birinci hissədə bunu edirsiniz. İkinci, student B olarkən isə you are Tim's mother or father. Siz Tim'in anası və yaxud atasısınız. You know why Tim is late. Siz Tim'in niyə gecikdiyini bilirsiniz. Speak to his friend and calm down him or her. Calm him or her down. Onun dostu ilə danışın və onu sakitləşdirin. Calm down, sakitləşdirmək. Burada təbii ki, bu situasiyalara uyğun davrana bilərsiniz sinifdə. Növbəti dərsimiz isə review, yəni bölməyə baxış olacaq. Bunu isə növbəti dərsimizdə birlikdə sizinlə təbii ki, izah edəcəyik. Yəni siz də təbii ki, dinləyib qeydlərimizi aparacaqsınız. Növbəti videolarda görüşənə dək. Sizə xoş seyirlər.